Hər kəsə salam. Mən Azərbaycan dili müəllimi Pakizə Xəlifova bugün sizə sadə cümlənin şəxsə görə növlərindən danışacağam. Sadə cümlənin şəxsə görə növləri müəyyən şəxsli, qeyri-müəyyən şəxsli, ümumi şəxsli, şəxsiz və adlıq cümlə olaraq təsnif olunur. Bəs biz sadə cümlənin şəxsə görə növlərini necə müəyyənləşdirə bilərik? Həmin cümlədə mübtədanın olub-olmamasına görə. Əgər bir cümləmizdə mübtəda varsa və ya buraxılıb biz onu bərpa edə biliriksə, həmin cümlə müəyyən şəxsli cümlə adlanır. Demək ki, müəyyən şəxsli cümlələrin xəbəri hər üç şəxsdə ola bilər. Məsələn, dünən rayondan qayıtmışdıq. Bu cümlədə mübtəda yoxdur, amma biz şəxsonluğuna uyğun olaraq biz mübtədasını bərpa edə bilərik. Demək, həmin verilmiş cümlə müəyyən şəxsli cümlə hesab olunur. Qeyri-müəyyən şəxsli cümlələrdə isə hərəkət hökmü bir qrup şəxs tərəfindən icra olunur və mütləq həmin cümlələrin xəbəri üçüncü şəxsin cəmində olur. Məsələn, bizi idarəyə çağırdılar. Bizi idarəyə çağıranın kim olduğu məlum deyil, bir qrup şəxslər tərəfindən iş icra olunub və baxırıq xəbərimiz üçüncü şəxsin cəmindədir. Demək ki, həmin cümləmiz qeyri-müəyyən şəxsi cümlə hesab olunur. Bir ipucu da verim ki, qeyri-müəyyən şəxsi cümlələrdə ən çox elə bil, sanki modal sözlərindən istifadə olunur. Məsələn, elə bil başıma qaynar su tökdülər. İşin kim tərəfindən icra olunduğu bilinmir, biz ora kimlərsə deyib, həmin cümlənin bir qrup şəxs tərəfindən icra olunduğunu müəyyən edə bilərik. Sanki məni yuxudan oyatdılar. Demək, bu cümləmizdə mübtədası yoxdur, xəbəri üçüncü şəxsin cəmindədir, qeyri-müəyyən şəxsli cümlə hesab olunur. Ümumi şəxsli cümlələrdə isə hərəkət hökmü eyni zamanda hamıya aid olur. Ən çox atalar sözləri, məsəllər, aforizmlərlə ifadə olunur və ümumi şəxsli cümlələrimizin xəbəri üçüncü şəxsin cəmi ikinci şəxsin təkində olur. Məsələn, verir ki bizə dəmiri isti-isti döyərlər. Bayaq biz də dedik ki, qeyri-müəyyən şəxsli cümlələrin də xəbəri üçüncü şəxsin cəmində olur. Bəs biz həmin cümlələri bir-birindən necə fərqləndirək? Qeyri-müəyyən şəxsli cümlələrdə hərəkət hökmü bir qrup şəxs tərəfindən icra olunursa, ümumi şəxsli cümlədə olan hərəkət isə eyni zamanda hamıya aid olur. Məsələn, dəmiri isti-isti döyərlər. Bu işi kim icra edib bilmirik, amma eyni zamanda hamıya aid olur. Və bir ipucu da verim ki, ümumi şəxsli cümlələrin xəbəri üçüncü şəxsin cəmində olarsa, ən çox qeyri-qəti gələcək zamanla ifadə olunur. Məsələn, cücəni payızda sayarlar, otaqda papaqla oturmazlar və s. Bu cürdə tapa bilərik. Xəbəri ikinci şəxsin təkində olan ümumi şəxsli cümlələrdə isə yenə də mübtəda anlayışı olmayacaq. Məsələn, içəri şəhərdə çoxlu turistə rast gəlirsən. Biz düşünə bilərik ki, bura bir sən əlavə edə bilərik, sən içəri şəhərdə çoxlu turistə rast gəlirsən. Amma biz fikri təhrif etmiş olacaq. Demək ki, təkcə içəri şəhərdə turistə rast gələn sən yox, ora gedən hamı olacaq. Eyni zamanda hərəkət hamıya aid oldu və həmin cümləmizdə ümumi şəxsli cümlə adlandı. Amma desək ki, bugün dərslərini yaxşı oxumusan. Bəli, sən əlavə etsək, təkcə sənə aiddir, hərəkət hökmü eyni zamanda hamıya aid olmadığı üçün bunu artıq müəyyən şəxsli cümlə kimi götürə bilərik. Bir şey də qeyd eləyək ki, imtihanda da bu cür çaşdırırlar. Hər atalar sözü ümumi şəxsli cümlə hesab olunmur. Çünki elə atalar sözlərimiz var ki, onların mübtədası var. Məsələn, ağac bar verəndə başını aşağı əyər. Ağac mübtədadır. Sonra deyək, özü yıxılan ağlamaz. Kim özü yıxılan? Sonra deyək, suda batan saman çöpündən yapışar. Kim suda batan? Demək, bu cümlələrdə mübtəda olduğu üçün həmin cümlələr ümumi şəxsli cümlələr yox, müəyyən şəxsli cümlələr hesab olunur. Şəxsiz cümlələrdə isə mübtəda anlayışı olmur, onu ora heç xəyallə belə bərpa etmək mümkün deyil və şəxsiz cümlələrin xəbəri üçüncü şəxsin təkində olur və ismi feili xəbərli olmaqla iki yerə bölünür. İsmi xəbərli şəxsiz cümləyə aid bir nümunə göstərək. Gecədir. Təhlil edirik ismi xəbərdir. Xəbəri üçüncü şəxsin təkindədir, dır-dır-dur və bu cümləyə biz mübtədanı bərpa eləyə bilmərik. Demək, həmin cümləni biz şəxsiz növ cümlə kimi götürəcəyik. Məsələn, xəbəri feili xəbər olan şəxsiz cümlələrə aid nümunə göstərsək, işə baxıldı.
Təhlil eləyərik, baxıldı nəyə, işə, tamamlıq və xəbərdən ibarətdir. Bu cümləyə də biz mübtəda bərpa eləyə bilmərik. Demək ki, feili xəbərli şəxsiz cümlələrin xəbərləri ən çox frazoloji birləşmələr və şəxsiz növ feillərlə ifadə olunur. Məsələn, deyək ki, mənim ona yazığım gəlir. Bu cümlədə mən bizi çaşdıra bilər ki, axı burada şəxs var. Amma yadda saxlayaq ki, sintaksis bölməsində şəxs anlayışı bərabərdir mübtədaya. Yəni, həmin cümlədə mənim mübtəda deyilsə, demək ki, o cümlə şəxsiz cümlə adlanacaq. Məsələn, qeyd edək, mənim ona yazığım gəlir. Bəs bu cümləni necə təhlil edək? Mənim yazığım üçüncü növ təyin söz birləşməsinə gedir, çıxır. Baxın, mənim yazığım. Yazıq gəlmək isə frazoloji birləşmədir. Nə bunu ayıra bilərəm, nə də ki, frazoloji birləşmənin. Demək ki, nə edir, mənim ona yazığım gəlir, hamısı birlikdə xəbər olacaq. Bu cümlədə mübtəda yoxdur, bərpa da edə bilməliyik, xəbərimiz də üçüncü şəxsin təkindədir. Demək ki, nə olacaq? Şəxsiz cümlələr. Məsələn, bir nümunə də göstərək, Əli gələndə gec idi. Əli adı məni çaşdıra bilər. Məsələn, deyə bilərik ki, axı bu cümlədə Əli var, amma Əli o cümlənin mübtədası deyil. Gec idi. Əgər Əli mübtədadırsa, xəbərlə uyğunlaşmalıdır. Əli gec idi, uyğun gəlmir. Demək, mən burada nə isə səhv təhlil etmiş oluram. Nə zaman idi? Əli gələndə. Deməli, burada Əli gələndə feili bağlama tərkibidir, bütövlükdə cümlədə zaman zərfliyidir. Və sonuncu, adlıq cümlələrimiz isə mübtədə əsasında formalaşır və həmin cümlələrdə hərəkət hökum anlayışı olmur, çünki həmin cümlələrdə xəbər olmur. Ən çox biz adlıq cümlələrdən məişətdə yox, bədii üslubda istifadə edə bilərik. O da ki, dram əsərlərinin remarka hissələrində ən çox istifadə olunan cümlələrdir. Məsələn, Şuşa qalası, nöqtə, sakit gecə, nöqtə. Baxın, bunlar söz birləşməsi və yaxud da mürəkkəb addır ayrılıqda. Amma nöqtə qoyub biz onu adlıq cümləyə çeviririk və məişətdə adlıq cümlələrdən istifadə olunmur. Baxmayaraq ki, adlıq cümlələr mübtəda əsasında formalaşır, yəni xəbəri olmur, amma onlar geniş və müxtəsər olmaqla iki yerə bölünür. Sadəcə mübtədadan ibarətdirsə müxtəsər, ikinci dərəcəli üzvümüz varsa geniş adlıq cümlə hesab olunacaq. Şuşa qalası müxtəsər adlıq cümlə, sakit gecə isə geniş adlıq cümlə olacaq. Baxın, bir dəfə imtihana mənim doğma diyarım formasında adlıq cümlə salınmışdır. Bu, bizi çaşdıra bilər ki, sözlər çoxdur, geniş adlıq cümlə oxşuyur. Xeyr, tez yadımıza salırıq ki, üçüncü növ təyin söz birləşmələrinin arasına istənilən qədər söz daxil ola bilər, amma onlar cümlə təhlili zamanı parçalanmır və bölünmür. Deməli, mənim doğma diyarım bütövlükdə mübtədadır, müxtəsər adlıq cümlə götürüləcək. Bir nümunəyə də diqqət eləyək, imtihana düşmüşdü bir dəfə. Qeyri-müəyyən şəxsi cümlələri müəyyən edin. Tez xəbərini yadıma salıram, qeyri-müəyyən şəxsi cümlələrin xəbəri üçüncü şəxsin cəmində olur. Yəni, mütləq xəbərinizdə olar-lər cəm olmalıdır. Baxaq və mübtədə olmamalıdır. Məqbərəni 1984-cü ildə təmir etmişlər. Təhlil eləsəm, təmir etmişlər haramı və yaxud da nəyi məqbərəni və mübtədə yoxdur. Hərəkət də kimlərsə tərəfindən icra olunur. Demək ki, birinci cümləmizi biz qeyri-müəyyən şəxsi cümlə kimi götürə bilərik. İkiyə ümumiyyətlə baxmıram, heç cümləni oxumuram, çünki xəbərim təkdədir, mənalarla lazımdır. Üç deyilə onun kimi çıxıram, göndərilir, cəm yoxdur. Demək, iki ilə üçü çıxdıq, gəlin çıxaq variantlarda da. Qalın D və E variantı. Biri tapmışdıq, artıq variantımız çıxır. Şair haqqında maraqlı xatirələr söylədilər. Kimlərsə bu işi icra edib. Demək, bu da qeyri-müəyyən şəxsi cümlədir. Qalıb 5. Axı, üçüncü şəxsin cəmindədir bu da.
Biz demişdik ki, ümumi şəxsi cümlələrində xəbəri üçüncü şəxsin cəmində ola bilər. Deməli, keçənə güzəş deyərlər bir qrup şəxs tərəfindən yox, icra olunmuyub. Hamıya, eyni zamanda hamıya olan hərəkət verilib o cümlədə. Demək ki, 5-i də silirik. Doğru cavab 1, 4, E variantı olacaq. Bu qədər.